Yeni Azərbaycan Partiyası Xətai rayon 265 sayılı tam orta məktəb ərazi ilk partiya təşkilatında Yeni Azərbaycan Partiyasının 25 illiyi qeyd olunub. Tədbirə giriş sözünü açan Yeni Azərbaycan Partiyası Xətai rayon təşkilatının sədr müavini 265 sayılı tam orta məktəbin direktoru Yeyana Qurbanova partiyanın keçdiyi inkişaf yoluna, Ulandar Eydər Əliyevin siyasətinin Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilməsi nəticəsində qazanılan uğurlardan danışıb. Xətai rayon İcra Hakimiyyətinin şöbə müdürü Pənah İmanov bildirib ki, tarixi müstəqil Azərbaycan tarixi ilə üst-üstə düşən Yeni Azərbaycan Partiyasının 25 ildə zəngin və şərəfli yol keçməsini şərtləndirən əsas amil sözlə əməl birliyidir. Bu baxımdan Yeni Azərbaycan Partiyası həmçinin iqtidar partiyası olaraq xalq hakimiyyət birliyinin bariz nümunəsidir. Partiyanın Xətai rayon təşkilatının sədri Milli Məclisin deputatı Hüseyn Bala Mirələmov vurğulayıb ki, Yeni Azərbaycan Partiyası 25 il Azərbaycanın, eyni zamanda özünün tarixinə bir-birindən əhəmiyyətli uğurlar yazıb. Yeni Azərbaycan Partiyasının 25 illik fəaliyyəti dövründə ölkədə keçirilən bütün seçkilərdə uğur qazanmasını şərtləndirən əsas amillərdən biri məhz ona olan inam, həyata keçirdiyi siyasətə dəstəkdir. Partiya qələbələri ilə tutduğu yola sadiqliyini təsdiqləyib, deyən Hüseyn Bala Mirələmov əlavə edib ki, 25 illik zaman böyük tarixdir və böyük mərhələdir. Daim yeniliyə, təkmilləşməyə səy göstərən Yeni Azərbaycan Partiyası hər bir seçki prosesinə qatıldığı şüarlarla Azərbaycanın davamlı inkişafına dəstəyini nümayiş etdirir. O cümlədən Yeni Azərbaycan Partiyası Xətai rayon təşkilatı ilk təsis olunan rayon təşkilatlarındandır və bu gün təşkilat sıralarında 16.000-dən artıq üzvü birləşdirir. Bu üzvlər 143 ilk ərazi təşkilatında təmsil olunur. Tədbirdə ictimai siyasi fəallıq ilə seçilən bir qrup partiya üzvü Fəxri Fərmanla təltif edilib. Tədbirdə digər çıxış edənlər Yeni Azərbaycan Partiyasının üzvü olmaqdan böyük şərəf duyduqlarını qeyd edib və bildiriblər ki, Ulu Öndər Heydər Əliyevin də tarixi çıxışlarında hər zaman xüsusi qeyd olunurdu ki, Yeni Azərbaycan Partiyasına xidmət etmək, xalqa, dövlətə xidmət etmək deməkdir. Tədbirin sonunda məktəbin şagirdləri müstəqil Azərbaycanımızın Yeni Azərbaycan Partiyasının keçdiyi inkişaf yolunu özündə əks etdirən şeir və mahnılar səsləndirib, ədəbi bədii kompozisiyalar nümayiş etdiriblər. Cəbir Məmmədov, Rəfiq Hüseynov, Orxan Elxanlı, Səs TV.